Ötən həftə ehtiyatsızlıq səbəbilə həlak olan Azərbaycan Televiziya və Radio Verilişləri GSC-nin mühafizə şöbəsinin əməkdaşı polis kiçik serjantı Yasin İnqilabzadənin ölümü barədə bəzi təfərrüatlar üzə çıxıb. Bizim medianın əldə etdiyi məlumata görə polis özünə qəsd edib. O mühafizə otağına girərək qapını arxadan bağlayıb. Daha sonra xidməti silahı ilə özünü öldürmək üçün başından atəş açıb. Atəş nəticəsində Yasin yerindəcə keçinib. Özünü təqdim etmək istəməyən həmakrı bildirib ki, Yasin 2 il idi ki, onlarda bir yerdə çalışırdı. O çox sakit təbiətli və problemsiz biri idi. İş rejiminə hər zaman riayət edən nümunəvi bir polis əməkdaşı olub.